Özünüzə baxanda daha çox aktyor görürsünüz, yoxsa showman? Bu həyata insanların hekayələrinə gülüşlə toxunmaq missiyalı bir adam görürəm. Bu missiyanın üzərində daşıyan bir adam görürəm. Çox cəhdlər eləmişəm, sağa, sola, başqa nə bilim sahələr. Müraciət eləmişəm. Hətta əlimdə olan müəyyən vəsaitlər alıb qoyub orada tamamilə o dilləri batırdı. Əməlli başlı yəni. Və şükürlər olsun ki, daha tez, geri dönüşü daha tez eləmişəm özümdə. Və anlamışam ki, missiya bundan ibarətdir, mümkün deyil. Sənin, əgər burada rahatsansa, bura tələsirsənsə, buranı yük kimi qəbul eləmirsənsə bu aparıcılıq işini, demək ki, sən göz yerindəsən. Məsələn, səni bundan başqa heç nə səni bu qədər xoşbəxt eləyə bilməz. Buradan gələn hörmət, sayğı və s. və ilə axır. Hər kəs keşkə özünü tapsa, özünü tapmaq odur. Özünü tapandan sonra çox rahat olursan və ondan sonra da ətrafından ola bilər ki, sən özünü tapandan sonra artıq bütün xarakterində özünü tapmaqdır ən rahatı. Bəli. Hər kəsə ona arzu edirəm. Ondan sonra Kənan Əməmin çox sevimli bir söz var, taşlar yerinə oturacaq. Taşlar yerinə oturacaq. Yəni özün hərənin bir işi var. Sən əgər şəkil çəkməyin ürəyin gedirsə, şəkil çəkmək o qədər məşhur deyilsə, onu məşhur eləyəcək adam sənsən. Sənsən. Bəli, tamamilə doğrudur. Əgər sən onu bacar, bəli, çox doğru. Maşın satanlarla. Eynən. Şəkil çək. Çox sağ olun, mənim əziz qonaqlarım.